İyun ayının 15-dən başlayaraq Qubada taxıl biçininə start verilib. Hazırda rayonun aran ərazilərində biçin prosesi yekunlaşsa da, dağlıq ərazilərdə bu iş davam etdirilir. İndi biz dəniz səviyyəsindən təxminən 2000 metr yüksəklikdə rayonun ucqar dağlıq kəndi sayılan Söhüb kəndindəyik və biçin işi burada davam etdirilir. Söhüblü təsərrüfat sahiblərinin sözlərinə görə torpaq sahələri münbüt və bərəkətli olsa da uzun illər burada əkin işi apara bilməyiblər. Sahələrin dağlıq ərazidə yerləşməsi səbəbindən əraziyə texnikanın qalxmaması nəticəsində torpaqlar istifadəsiz qalırdı. Lakin son illər dövlət dəstəyi sayəsində sahələrə texnikanın çatdırılması üçün yol çəkilməsi torpaqdan səmərəli istifadə etməyə zəmin yaradıb. Torpaq münbüt olduğundan ərazidə məhsuldarlıq da yüksəkdir. Sovet dövründə buralardan taxıl o qədər olmurdu. Həm yolumuz çətin idi, indi yoldur ki, bir qədər düzəlib. İndi mal qoyun üçün örüş sahəsi kimi istifadə edirik buradan. Taxıl olmur. İndi müstəqillikdir, indi yaxşıdır. Görürsün, 3 tonla yuxarı hektarından taxıl götürürük. İndi taxılından da istifadə edirik, malımız üçün, qoyumuz üçün, toyuğumuz üçün. Bu bizə xeyirdir. Bir var rayondan getirirsə uzaq yoldur. Bir var ki, burada olanda bizə xeyirdir. Samanından, kənd əhalisi çox xeyirdir bu əkin-əkin bağı. Təxminən bir aya yaxındır ucqar dağlıq ərazilərdə biçin prosesi davam edir. Kənd Təsərrüfatı Nazirliyi tərəfindən fermerlər ən müasir kombaynlarla təmin edilib. Ərazinin mürəkkəb relyefdə yerləşməsinə baxmayaraq, biçin işi fasiləsiz aparılmaqdadır. Çetin göz qabağındadır, ucqar dağ kəndidir, işləyirik, daxil öhdəsindən gəldik. O vaxtı dedə-baba dövrüb, təbii ki, əkilib, oraqla, azadla, əllə biçilibdir o vaxtı. İndi müasir dövrdür, gördüyünüz kimi texnikalarla biçirik, çətinliyinə baxmayaraq öhdəsindən gəlirik. O sahədən asıldı, aranın arası 10-12 hektar seliqəli işləyəndə, burada gördüyünüz kimi çətindir, 5-6 hektar yer biçə bilirik. Quba Dövlət Aqrar İnkişaf Mərkəzindən verilən məlumata görə, zari ildə taxıl sahələrində məhsuldarlıq yüksəkdir. 1 hektara düşən orta məhsuldarlıq 30 sentiner təşkil edir. Quba rayonunda orta məhsuldarlıq belə deyək, 30 sentinerə bir yaxındır, bir az fərq edir 30 sentinerə. Yəni orta məhsuldarlıqdır bu. Bu durduğumuz kənd, təsəvvür eləyin, Quba rayonunun digər kəndlərində taxıl sahəsi biçin həyata keçdikdən sonra təxminən bir 20-25 gün sonra burada biçin başlayır. Səbəbi də burada ona görədir ki, yəni gec başlamasının dəniz səviyyəsinin çox qeyd etdiyim kimi yüksək olduğuna görə buğdanın təbii yetişməsi gec başa gəlir. Bu baxımdan da biçin gec həyata keçirilir. Yəni 2 metrdən də yüksək bir sahədə taxılın əkilməsində, ora kombaynın cəlb olunması, ora şumun, diskinin həyata keçirilməsi, səpirin həyata keçirilməsi böyük və çətin bir prosesdir. Yəni dəniz səviyyəsinin yüksəkdə olduğuna görə. Təbii dövlət dəstəyinin burada böyük köməyi var. Qeyd edək ki, ötən il Qubada taxıl sahələrindən ümumilikdə 31 min ton məhsul tədarük olunub. Cari ildə isə məhsuldarlığın 35 min tondan yüksək olacağı proqnozlaşdırılır. Rayonda biçin prosesinin sentyabr ayının birinci 10 günlüyündə yekunlaşdırılması nəzərdə tutulub.